tövhidlə qarışmaqdınız, əgər olsa cavablandırırsınız. Uşaqlara, balaca uşaqlara tövhidi necə başa salmaq olar ki, onlar başa düşsünlər ona? Bu barədə çox danışmışıq dərslərimizdə. Bizim səhv eləmirəmsə bu barədə 3 yaxud 4 dərsimiz var, xüsusən bu mövzu barəsində. Ümumi nəsihət budur ki, hər bir valideynə uşaqlarına görə ata-ana sorumludur. Soruşulacaq. Allah subhanəhu və teala soruşacaq. Hədislərdə varid olub bu barədə. Məsuldur. Övladımıza görə sorumluyuq. Valideyn övladına görə Allahdan qorxmalıdır. Və hər kim övladının gələcəkdə düzgün istiqamət üzərində olmasını istəyirsə, yadda saxlasın ki, bu uşaq vaxtlarında edilməlidir. Tədbir. Tədbir uşaq vaxtlarında edilməlidir, sünnəyə uyğun. Hər kim uşaq vaxtlarında, övladı uşaq olanda 7, 8, 9, 10 yaş, 11, 12 və o tərəf 7-dən başlayıb tərbiyəsinə, dininə tədbir görməsə, 14-15-dən sonraya saxlasa, bilsin ki, həlak yaxındır. Həlak yaxındır nə deməkdir? Yəni, uşağın düzgün istiqamətdən, haqq yoluna çıxması yaxındır. Sonradan qarşısını almaq mümkün olmur. Vallahi bunu şahid olmuşuq biz. Nə qədər valideynlər, qardaşlar yəni, gəlib şikayət ediblər ki, Rəşad qardaş, oğlum, onun 7 yaşı var, 16 yaşı var, biri deyir 15 yaşı var. Artıq, demək olar ki, təmiz buraxmışıq. Yəni, uşağı yığıb-yığışdırmaq olmur, necə deyirlər. Söyüşdür, bu kimi şeylərdir, siqaretdir. Bunlar hamısı yüngüldür, dediklərinin yanında. Elə şeylər danışırlar ki, bunlar yüngül gəlir adama. Lakin insan gərək uşaqlıqdan tərbiyə eləsin. Allah subhanəhu və teala'nın dinində, Allahın dinində uşağı möhkəm yetişdirsin. Və ən əsas valideyndə nə olmalıdır? Valideyn Allah təbarəkə və teala görməlidir ki, valideyn övladı üçün dininə görə qorxur, narahat olur. Bunu görməlidir. Əgər bunu görməsə, yəni insan bunu izhar etdirməsə, göstərməsə, bu problemdir, ciddi problemdir. Məsələn, valideyn var, nəyə görə uşağın, həyatda uşağının nəyinə görə qorxur? Təhsilinə görə qorxur. Düzdür? Təhsilinə görə qorxur. Gələcəkdə təhsil. Nədir əlaməti? Təhsilinə görə qorxmağın nədir əlaməti? Məsələn, məktəbdən evə gələndə gündəliyə baxır, iki qiyməti varsa, vurur, döyür, müəyyən şeylərdən məhrum edir, danlayır və s. Bunlar gözəldir. Elə başa düşülməsin ki, şəriyyət buna mane olur. Yox, bu gözəldir, bu olmalıdır. Təhsil mühümdür. Valideyn uşağın qiymətinə nəzarət etməlidir, oxumağına ciddi şəkildə. Lakin, buna heç bir maniyə yoxdur. Bu, əlhamdülillə, bu əladır, həsən. Lakin, dinini badə verib yox. Dinini badə verəndən sonra yox. Yəni, bir uşağın ki, dini əldən gedir, ahirəti, dünya işlərində diqqətçildir valideyn, o bilsin ki, burada xeyir yoxdur, vallahi. Əgər bir valideyn ki, uşağının dünya işlərini birinci növbəyə çəkir, qabağa çəkir, Allahın dinini, ahirətini, ahirətlə bağlı olan məsələləri ikinci növbəyə salırsa, bilsin ki, xeyir yoxdur onda. Xeyir Allahın dinindədir. Xeyir ahirət Allahın dinindədir, yəni. Ahirətlə bağlı olan məsələlərdədir. Problem yoxdur bu. Lakin birinci, ikinci söhbəti var. Hansı daha qabaqdadır? Hansı valideyn, məsələn, uşağı, övladı süb namazına qalxmayanda vurub, yəni qulağını vurub, yəni tənbih edib, cəzalandırıb. Hansı valideyn? Hansı valideyn narahat olub içində? Subhanallah, bugün mən qalxdım, övladım qalxmadı, namaz qılmadı vaxtında, vaxtında zikirlər eləmədi, vaxtında bunu eləmədi, bunu eləmədi. Hansı valideyn buna görə narahat olub ilindir?
Bu problemdir, bu ciddi problemdir. İnsan övladının tövhidinə görə qorxmalıdır. Var yoxsa yoxdur. Elə yetişdirməlidir ki, tək Allah'a ibadət edən olsun. Elə yetişdirməlidir ki, yəni tərbiyə eləməlidir ki, müvahhid olsun, Allah'a şərik qoşmasın. Bütün hər şeyi öyrətməlidir. Və bu uşaq yaşlarından gələk bunu tətbiq edəsən. Öyrədəsən, səhlənkarlıq etməyəsən. Bu da nə vaxt olur? Gələk özün biləsən. Valideyn evdə ata, ana tövhidi bilmirsə, dini bilmirsə, namazın əhkamlarını bilmirsə, orucun əhkamlarını, dəstəmazın uşağını öyrətməyəcək. Yəni, problem buradadır. Gələk valideyn özü dini elm, şəri elmə elmi hasil eləsin ki, övladına da öyrətsin. Bu çox önəmlidir. Bundan əlavə. Vallahi bunu məndən yadda saxlayın. Əgər insan övladının, evdə olan uşaq övladının düzgün istiqamətdə olmasını istəyirsə, özünün düzgün istiqamətdə olmasına baxsın. Bu, ən böyük təsir edən şeylərdəndir. Yəni, istəsən ki, oğlun namazda, gələcəkdə, hal-hazırda və gələcəkdə, namazda möhkəm olsun, dəqiq, güclü riayət eləsin, vaxtı-vaxtında zikirlərə, gərək uşaq səndə görsün bunu. Gərək uşaq səndə bunu görsün. Vallahi, thumma vallahi, uşağın zehninə, beyninə, əqlinə ən çox təsir edən şeylərdən biri budur. Valideyində görməsi. Hara gedir, atam belədir. Atam bu, atam bu. Atam namazdan tez durmur. Atam zikirləri hamısını edir. Atam bunu, atam. Göz yaddaşı saxlayır və əqil hopur ona. Əqlə, insanın ağılına. Və bu, onun həyatında, uşağın həyata keçirməsi üçün ən böyük şeydir. Əksi, Allah qorusun, uşaq görsə ki, ata. Əmr edir, ata deyir, vaxtı-vaxtında qıl. Uşaq görür ki, ata özü vaxtı-vaxtında qılmır, namaz qılmır ata. Zikirlər mənə deyir, elə özü zikir eləmir. Mənə deyir, oruç tut, özü zikir eləmir, oruç tutmur. Belə uşağı ibadətdən, Allahın dinindən uzaqlaşdırın ən böyük şey budur. Və sonra bundan sonra gələn şeylər. Kimsə buna yüngül baxa bilər, kimsə bunu səbəb görmə bilər. Lakin vallahi ən böyük səbəblərdən biridir bu. Xülasə, əgər istəsən ki, müstəqim olsun oğlun, düzgün din üzərində olsun, əqidə üzərində olsun, əməllər üzərində olsun, ciddi olsun, sən gərək evdə ibadətdə, evdə edilən ibadətdə ciddi olasın. Nə deyirsənsə birinci səndə olmalıdır. Allah subhanahu və təala bu zaman bərəkət də verir, bərəkət də verir, xeyir də verir. Uşaq atadan götürür, anadan. Uşaq görsə ki, ana qılmır, səhlənkardır. Görəcək ki, biləcək ki, yaxud ata, biləcək ki, sən demə səhlənkarlıq eləmək olar, problem yoxdur, mənim atam da qılmadı. Zikr eləmək, yox, özü ciddi olsa, artıq uşaq götürəcək bunu. Və uşaq vaxtından götürdüsə, artıq böyüyəndə də, elhamdülillah, əbşir, yəni, xeyr üzərindədir inşallah. Yəni, bu yollardır, insan gərək elə uşağın yaş dövrü var ki, gərək buraxmasın. Onu buraxdısa, sonradan yığmaq olmur, yəni. 7, 7, 8, 9, 10, 11, 12 gərək məşğul olsun uşağın üstündə. Xüsusən əqidə ilə bağlı. Allahın adları ilə, sifətləri ilə bağlı. Allahı tanımaqla bağlı. Kimdir Allah? Ən mühüm, əhəm şey kimdir Allah? Və sən kimsən? Gərək uşağa başa salasın bunu. Nə qədər başa düşə bilir, hansısa həddi var axı. Uşağın başa düşməyən həddi var. 7-8 yaşında uşaq, biz danışdığımız şeylər başa düşməyəcək. Lakin 7-8 yaşında uşaq, müəyyən həddə başa düşür. Gəli o həddə bilgini verəsən ona. Naqisdir, dardır çərçivə, yox. Əqli tardır, hər şeyə salamaq olmur ora. Lakin o dar çərçivədə gəli verəsən ona. Lazımdır 2 söz, 3 söz, 2-3 sözü də ver ona və salam. Çox versən başa düşməyəcək, deyəcək, nə danışır bu? Lakin başa düşdüyü hədd var. Gəli o həddə verəsən uşağa. Ən azından Allah hardadır. İki sözdür bu. Allah haradadır? Allah göydədir. Bunun xitabı başa düşür, sual cavabı. Aydındır. Yaş həddindən fərqli olaraq. Gördün ki, artıq 8-9 inkişaf var əqlində. Artıq başqa-başqa şeyləri deyirsən. Yəni, tələsmirsən, tədricən. Yəni, valideynin övlada tədris məsələsində, öyrətmə, nə vermə məsələsində tələsməməsi, ağıllı olması, yəni məsələləri verməkdə böyük rolu var. Yəni, nə qədər verim uşağa? Bu çox önəmlidir, vallahi. Nə qədər verim uşağa və nə verim uşağa? Nə qədər verim, bu mühümdür, çünki hədd var. Sən danışacaqsan, başa düşməyəcəksin, hə? Və nə verim uşağa?
götürə biləcək yoxsa yox. Məsələn, uşağıda 8 yaşı var. Mən danışıram. Danışıqlarım içərisindən 100 söz danışdım. İkisini götürdü, bildi. 98 getdi havaya. Deməli, mən elə sözlər danışmalıyam ki, hamısını götürsün. Deməli, sən nə olmalısan? Sən bir növ həkim olmalısan. Psixoloq olmalısan. Uşaqların dili biləsən. Uşaqların dili çətindir. Kim deyər uşaqların dili asandır yoxsa çətindir? Böyüklərin dilindən daha çətindir. Böyük baş salma olur, uşaq baş salma olmur. Niyə? Uşağın əqlinə yol tapmaq olmur yəni. Çətindir. Uşaqdır, necə girəcəksən əqlinə? O deyiləri pişim-pişimlə. Aldadırsan, yəni aldadırsan o mənada ki, istədiyi şeyləri şirinləşdirirsən, yaxınlaşdırırsan, hə? Özünə və elə bir məqama gəlib çatdırırsan ki, uşağa nə versən hazırdır. Əgər ata, ana, valideyn bilsin uşağı hansı həddədir, dərrakəsi, dərk etmə qabiliyyəti, verim verməyim. Baxsan 9-da 10 yaşına verəcəm. Ata var məsələn fikirləşir. Bunu saxlayıram, bu 10 yaşına saxlayıram bunu. Müəyyən şeylər var. Ata var deyir, 8 yaşında hazırdır. Vallahi uşaq var 6 yaşı var. Allahu akbar. Və ya ilallahil əcəb. 6 yaşında uşaq nələr bilir? Lakin 6 yaşında uşaq var, bu heç indi danışır hələ. Yəni geridədir. Qabiliyyətdə, dərrakədə. Uşaqlar ətfal müxtəlifdir, yəni. Yəni, o müxtəlifliyinə istifadə edəsən. Lakin bunu görməlidir valideyn, ata-ana. Xüsusən ata. Aydındır. Və bu, böyük bir mövzudur. Böyük bir dərs istəyir. Hər bir halda, ümumən, müxtəsər şəkildə demək istəyirəm budur ki, insan gələ ciddi olsun, yəni. Məhsuliyyəti hiss eləsin. Yoxsa bıraqsa, sonra peşman olacaq. İnsan gələ salih övlad yetişdirsin. Allahın izni ilə. Salih övlad. Başqa şey yox, salih. Nə olur olsun həyatda, elhamdülillah, dünyaya meyl etsin. Yəni, dünya işlərinin dalınca getsin o mənada. Lakin salih olsun. Salih olmuyor, dünyada vəzifə əldə eləmək, bu ahirətə xeyir verməyəcək, nə özünə, nə də valideynə xeyir verməyəcək. Allahu ələm.